Vörünün olması 190 manatlıq yardım üçün neytral xarakter daşıyır. Pasiv vörünə görə kiməsə imtina verilibsə, buna adiyyatı üzrə baxılmalıdır. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konferansında İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirib. O qeyd edib ki, bunun yardımı verilməsi ilə bağlı qaydalar arasında olub olmadığına baxılmalıdır. İqtisadiyyat Nazirinin muavini Sahib Ələşvorov isə əlavə edib ki, bu məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin muavini ilə danışıb. Bu məsələ ətrafında çox söhbətlər olur. Nazir muavini ilə razılaşmışıq. Vüyünün bu məsələyə adiyyatı yoxdur. Vüyün sadəcə bir nömrədir. Buna görə imtina alınıbsa, bu gündə təkrar müraciət edə bilərlər. Əgər yenə anlaşılmamazlıq yaranarsa, adiyyatı quruma müraciət edə bilərlər.